Xocavənd polis şöbəsi Hadrutda yerləşdirilib. Bu barədə ATV xəbərə Xocavənd rayon icra hakimiyyətindən məlumat verilib. Bildirilir ki, Hadrutda komendatura yaradılıb və komendant da Xocavənd rayon polis şöbəsinin rəisidir. Hadrutda müvafiq dövlət orqanları su, işıq, əmlak inventarlaşdırılması və digər məsələlər həyata keçirilir. Yəni prezident İlham Əliyev tərəfindən imzalanan işğaldan azad olunan ərazilərdə müvəqqəti xüsusi idarəetmənin təşkili haqqında fərmana uyğun olaraq hər bir dövlət orqanı öz tapşırığını yerinə yetirir.